Şirniyyatdan imtina etmədən sağlam qalın. Tətil günlərində sağlam qidalanma və idman vərdişlərini qorumaq çətin olsa da, mütəxəssislər bu dövrdə özünüzə çox sərt qaydalar qoymaq əvəzinə kiçik və davamlı vərdişlərə fokuslanmağı məsləhət görüb. Rusiyalı diyetoloq Natalya Makarinin sözlərinə görə sevdiyiniz bayram yeməklərindən tam imtina etməyə ehtiyac yoxdur. Əsas məqsəd balans yaratmaqdır. Məsələn, şirniyyatlarla yanaşı meyvə və tərəvəzlər də əlavə etmək, kifayət qədər su içmək və porsiyalara diqqət yetirmək özünüzü daha enerjili hiss etməyə kömək eləyə bilər. Fiziki aktivlikdə mütləq idman zalı demək deyil. Qısa gəzintilər, yüngül dartınmalar, ailə ilə açıq havada hərəkətli oyunlar bədəni oyadır və yorğunluq azaldır. Amerikalı fitness mütəxəssisi Dana Santos isə bildirib ki, 10 dəqiqəlik gəzinti belə faydalıdır. Ən vacibi isə günahkarlıq hissindən uzaq durmaqdır. Tətilin məqsədi dincəlmək və yaxınlarla vaxt keçirməkdir. Kiçik sağlam seçimlər edərək həm bayramın dadını çıxarmaq, həm də özünüzü yaxşı hiss etmək mümkündür deyə mütəxəssis bildirib.